Biz bugün Ermənistan mediasına baxanda görürük ki, bir neçə istiqamətdə danışıqlar aparılıb. Həm müdafiə nazirləri səviyyəsində, həm xarici işlər nazirləri səviyyəsində və burada bir sıra məsələlər müzakirə olunub. Və ən çox müzakirə olunan məsələlərdən biri də Xankəndi yolunun açılması ilə bağlıdır. Bilirsiniz ki, bugün Ermənistan xaricdə davamlı olaraq bu istiqamətdə təbliğat aparır və eyni zamanda da davamlı olaraq Rusiya ilə danışıqlarda da bu məqam, bu məsələ qaldırılır ki, Xankəndi yoluna güya Azərbaycanın tətbiq etdiyi blokada aradan qaldırılsın. Bununla bağlı Azərbaycanın da mövqeyi var və dəfələrlə Azərbaycan-Rusiya rəsmiləri də bu məsələlər ətrafında müzakirələr apardılar və mən bugün Ermənistan mediasına baxanda bir maraqlı məsələni müşahidə etdim. Onu istəyirəm, yeri gəlmişkən bölüşüm. Onlar nə deyirlər? Onlar deyirlər ki, biz bu danışıqlarda